Vətən müharibəsi şəhidi Polkovnik Babək Səmidlinin adına Instagram sosial şəbəkəsində saxta səhifə açıb, insanların etibarından sui-istifadə edərək pul yığılması ilə bağlı Daxili İşlər Nazirliyinə edilən çoxsaylı müraciətlər əsasında araşdırmalara başlanılıb. Bununla əlaqədar həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində müəyyən edilib ki, həmin səhifə Bərdə rayon sakini yetkinlik yaşına çatmadığına görə şərti adı Amal Şirinzadə olan şəxs tərəfindən yaradılıb. Saxlanılaraq başıdaraya gətirilən əmin şəxs Instagram sosial şəbəkəsində Şəhid Polkovnik Babək Səmidli adlı səhifə yaratdığını etiraf edib. Araşdırma zamanı müəyyən edilib ki, həmin şəxs səhifədə şəhidlərin adına ehsan veriləcəyi ilə bağlı elan yerləşdirərək izləyicilərdən pul toplayıb. Amal Şirinzadə yardım məqsədi ilə ona müraciət edən sosial şəbəkə istifadəçilərinə bank kartı göndərərək pulun ora köçürülməsini tələb edib. Daha sonra o pulları kartdan çıxararaq nağdlaşdırıb və şəxsi istifadəsi üçün xərcləyib. Amal Şirinzadənin yaşadığı mənzilə baxış keçirilən zaman iş üzrə əhəmiyyət kəsb edən elektron məlumatlar, istifadəsində olan mobil telefon, həmçinin digər məlumat daşıyıcıları aşkar olunaraq götürülüb. Polkovnik Babək Səmidlinin adından Instagram hesabında elan yerləşdirmişdim ki, şəhidlərimizin adından ehsan təşkil olunacaq. Kim kömək edə bilərsə etsin və sonra daha sonra kart nömrəsi yerləşdirmişdim və kim kömək edirdisə o pulları götürüb özüm üçün xərcləmişəm və etdiyim əmələ görə də çox peşmanam. Qeyd olunan faktın tam hər tərəfdə araşdırılması istiqamətində araşdırmalar davam etdirilir.